Başla kadınıza salmağa. Accounting equation nədir və görək business equation ümumiyyətlə nədir? Təzə bir termindir bizim üçün. Yadımızda da accounting equation. Gəlin təzə səhifə açaq. Adını qoyaq. Accounting equation. Və onu yazaq. Hamının yanındadır. Assets bərabərdir. Capital plus liabilities. Çox sadə. Aktivlər kapital və öhdəliklərin cəminə bərabərdir. Burada məncə heç kəsin sualı yoxdur. Keçən növbətiyə. Bu sadəcə yadımıza salmaq üçündür. Hamı bilir. Keçdi növbətiyə. Bunun adını qoyuruq. Business equation və yazıram. Equation. Birinci bunu yazacağım. Sonra izahlı formada deyəcəm hər bir komponenti nədən ibarətdir. Burada deyilir. Closing net assets bərabərdir. Opening net assets plus capital introduced plus profit minus drawings. Gəlin bir-bir baxaq nə deməkdir bunlar hamısı. Başlayaq net asset-dən. Çünki bizdə iki dənə net asset var burada. Biri opening-dir, biri closing-dir. Görək ümumiyyətlə net asset nədir? Əgər yadımızdadırsa, asset bərabərdir kapital çıxılsın üstdən yansın liability məsələsində. Asset-dən liability çıxanda biz bunu deyirdik net asset. Həm də yuxarıdakı təmlikdən gördüyünüz kimi kapitala bərabərdir. Bərabərdir kapital. Yəni net asset dedikdə kapital nəzərdə tutulur. Burada net asset dedikdə nəzərdə tutulur bu kapital. Bu bir. Bunu bildik, biraz təmizləyək. İndi opening kapital və closing kapital məsələsinə baxaq. Opening net asset nə yazıram və closing. Yəni, bura yazmıyıq. Net asset. İl başlayır, il qutarır. 01 01 və 31 12-ci ay. İl gedir belə. İlin əvvəlində olan aktivlərlə öhdəliklərin fərqinə opening net asset deyilir. İlin sonunda olan aktivlərlə öhdəliklərin fərqinə closing net asset deyilir. Məncə sadədir, düzdür? Düzdür. Okey, indi baxaq, burada nə var? Başqa. Closing net asset ilin sonundakı aktiv və öhdəlik arasında fərq. Opening net asset ilin əvvəlindəki aktiv və öhdəlik arasında fərq. Bizdə var capital introduced, gecəyə görə nədir? Baxın, bu kapitaldır. Aktivlərlə öhdəliklər arasındakı fərq ya da net asset fərqi yoxdur. Eyni addır. Kapital. Əgər biz biznesə yeni kapital qoyuruqsa, onda opening net assetimiz artır. Yəni, il başladı, tutaq ki, 100 aktiv çıxılsın öhdəlik 100-ə bərabərdir. Biz əlavə kapital qoyduq, biznesə 50. O deməkdir ki, artdı. Kapital artdı, ya da net asset artdı. Buna deyirlər, capital introduced. Qısaca yazıram. Yəni, capital introduced sadəcə olaraq il ərzində qoyulmuş əlavə kapitaldır. Biznesə qoyulmuş əlavə kapital. Biznesin sahibi tərəfindən. Plus profit. Yadırsa deyirdik ki, profit şirkətin deyil. Profit şirkətin sahibinindir. Ona görə də profit axırda gəlir kapitalın içində oturur. Və şirkət əlavə profit qazandıqca kapital artır. Kapital da odur ki, şirkətin sahibinin olan borcu. Şirkət nə qədər çox profit qazansa, sahibinə
o kadar çok profiti ödemeli belediye. Sahibinin hukukudur. Ona göre borcu artırır, kapitalı artırır. Yani ne kadar çok profit kazansak kapitalımız o kadar artır en sonunda. Ne kadar çok ziyan elese, loss elese kapital o kadar azalır. Ona göre burada bizim bir profit yazmışız. Noterizde minus loss da yazmalılar. Beraberliğe hiçbir ziyanı yoktu bunun. Ona göre əlavə tutaq ki biz 10 gəlin başqa nə yazaq qarışmasın. Əlavə 10 biz profit kazanmışıqsa yazarım profit. Bu da bizim kapitalımızı artırır. Opening capital, capital introduce qədər artdı. Sonra profit qədər artdı. Bir də var şirkətin sahibi gəlir, şirkətdən pul götürür. Buna da deyirlər drawings. Drawings ayrıca hesab kimi də ola bilər. General ledger-də fərqi yoxdur. Şirkətdən şirkət sahibi pul götürəndə drawings adlanır bu. O da kapitalı artır, azaldır. Çünki şirkətin sahibinə 100 borcu var, kapital var. Və həmin kapitaldan daha doğrusu sahib gəlib şirkətdən 10 pulu çıxaranda artıq şirkətin öz sahibindən 100 yox, 90 borcu olacaq. Ona görə də drawings şirkətin kapitalını azaldır. Ya da net asseti azaldır. Başqa rəng çıxılsın 20. Çıxılsın drawings. Bunlar hamısı bərabər olur closing net asseti. İndi mən bunu daha səliqəli formada yazacağım. Məbləğ də bərabər olur neçəyə? 150, 160, 140. İndi gəlin bunu aydın formada yazaq. Başlanğıcdan sona qədər səliqəli. Opening. Net. Assets. Deməli, 100. Plus capital introduced 50 plus profit 10 minus drawings 20. Axırda alınır closing. Net assets. Bu qədər sadə. Buna deyirlər business equation. Bunu biz horizontal da yaza bilərik bu formada, yaxud vertikal da yaza bilərik bu formada. Əsas odur ki, siz mənasını başa düşdünüz. Business equation kapitalın hərəkətidir sadəcə. Açılış kapitalı, bağlanış kapitalı və onun arasında olan hərəkət. Əlavə kapitalla artır, əlavə profitlə artır, yaxud lossla azalır, drawingsdən azalır. İl ərzində kapital olmaya da bilər, sıfır ola bilər. Profit olmaya da bilər, sıfır ola bilər. Sadəcə hansı drawing ola bilər. O da deməkdir ki, ilin əvvəlindəki opening asset drawing qədər azalacaq və sondakı net asset daha az olacaq. Bu qədər sadədir. Okey. Burada drawing hesabı barədə bir balaca əlavə kommentariya vermək istəyirəm. O da ondan ibarətdir ki, drawing accountunda bəzən suallarda verilə bilər ki, şirkətin rəhbəri gəldi, şirkətin bank hesabına filan qədər pul qoydu. Amma şirkətin əməliyyatlarının heç bir əlaqəsi yoxdur. Sadəcə öz pulu, şəxs pulu səhvləndiyə yaxud sadəcə adət olaraq gətirir qoyu biznes hesabına. Biz maliyyə hesablarını hazırlayanda şirkətin rəhbərinin öz şəxsi hesablarını nəzərə almamalıyıq. Yaxud əgər alınıbsa nəzərə, onda onları hansısa debit kreditindən çıxmalıyıq. Okey. Məsələn, tutaq ki, şirkət rəhbəri şirkətin pulundan nə qədərsə özünə öz xərcini ödəyir. Düzdür? Var bizdə şirkətin rəhbəri. Var bizdə biznes. Şirkətin özü biznes. Şirkətin rəhbəri öz xərcini biznesin pulundan ödəyir. Biznesin pulundan ödəyir özünə. Tutaq ki, $150 xərcini. Bu əməliyyata biz drawing kimi baxmalıyıq. Yəni, şirkətin rəhbəri şirkətdən pul götürür. Bu da nədir? Drawingsdir. Ona görə biz nə etməliyik? Məlumdur ki,
kredi tarafta olacak ya. Çünkü şirketten pul gelip 150. Debit tarafta olacak drawings. 150. Okey. Bu böyle. İkinci bir misal göstereyim. Eğer şirket rehberi getirip şirketin bank hesabına hansısa bir pul koyursa, tak ki $200 pul koyursa, bu zaman biz buna əlavə kapital kimi baxmırıq. Çünkü əlavə kapital koyanda kapital hesabı değişmeli, xüsusi sənədlər lazım olur ki, məsarif edilir. Ama bu halda drawing hesabını biz değişə bilərik. Eğer drawing hesabına bir T-account kimi baxsaq, tak ki biz 150 debit eləmişdik. İndi onu 200 kredit eləyə bilərik. Axıda yenə hansısa məbləğ tutaq ki, sonra bir pul götürəndə təzən bu hesab debit ya da kredit olacaq. İndi ona görə əgər gətirib 200 pul qoyursa şirkətə, onda biz eləməliyik cash 200 və eləməliyik drawings accountunu 200 kredit. Ama yenə deyirəm, qarışdırmayın. Bu kapital introduce deyil. Not a capital introduction. Introduction transaction. Bu kadar. Biz əsas bizim bilməyimiz lazım olan bu mövzuda business equation necə işləməyidir, hansı ki bildik. Bir də drawing hesabının açılışı. Yəni onun debiti və krediti. İndi bir məsələni götürmək istəyirəm buradan. Əgər misalda bizə bunların hər biri verilsə, yalnızca profit soruşulsa, profiti necə tapa bilərik? Profit yaxud loss fərqi yoxdur. Yəni, fərqi var məbləğində, amma formulada fərqi olmuyor. Bərabərdir. Closing net assets çıxılsın opening net assets çıxılsın capital introduced məbləğimizin qısasıram plus drawings. Sadəcə riyazi olaraq çıxarıq bu formulanı. Niyə görə mən bunu deyirəm sizə? Çünki closing net asset ile opening net asset arasındaki farkı deyirlər movement in net assets. Yəni misalda sizə capital introduce verilsə, drawings verilsə və movements in net assets verilsə məbləğləri, siz profit yaxud loss-u asanlıqla tapa bilərsiniz. Sizə oturup closing net asset ile opening net assetin neye beraber olduğunu fikirləşmək lazımdır. Çünkü movements in net assets artık bu ikisi arasındaki fərqi izah edir. Bu kadar. Növbəti videoda biz başlayacağız artık danışmağa bu accounting daha doğrusu trade receivables, credit sales'lar var idi. Danışmağa başlayacağız.